Salam. Bugün feilin qrammatik növləri haqqında biz YouTube videomuzda ətraflı məlumat vermişik. Yenə də bir qısa videolarla necə öyrənmişik, gəlin baxaq. Məhsul növ nədir? Qısa bir məlumat vereyim. Məhsul növdə iş görən qrammatikdən məlum olmur. İş görən qrammatikdən məlum olmur. Yəni subyekt məlum deyil. Obyekt subyektin yerini tutur, ıl-üstü 4, ın-üstü 4, n şəkilçisi vasitəsilə düzəlir. Qayıdış növ nədir? Qayıdış növdə iş görən işi öz üzərində icra edir, ıl-üstü 4, ın-üstü 4, n şəkilçisi vasitəsilə düzəlir. Həm məhsul növ, həm qayıdış növ bir-birinə bənzəyir. Bəs onları necə fərqləndirmək olar? Demək, məhsul növdə iş görən qrammatikdən məlum olmur, qayıdış növdə iş görən qrammatikdən məlum olur. Məhsul növ subyektin yerində obyekt işlənir. Qayıdış növdə isə subyekt və obyekt bir işin üzərində icra olunur. Üçüncüsü nədir? Məhsul növdə iş görən məlum olmur. Qayıdış növdə iş görən işi öz üzərində icra edir. Məsələn, deyirəm ki, çəkmək, ip çəkildi. Baxıram, nə etdi? Çəkildi, nə çəkildi? İp çəkildi. Bax, obyekt subyektin yerində işlənir. Çünki bu da ip obyektdir. Subyektin yerində işlənir. Gəlin baxaq. İp çəkildi. İpin kim tərəfindən çəkilməyə məlumdur? Xeyr, məlumdur. İş görən qrammatikdən məlum deyil. İş görən qrammatikdən məlum deyilsə, hansı növ götürəcək? Məhsul növ götürür. Yer şumlandı. Şum sözündən şumlamaq, şumlanmaq, şumlandı. Demək, yerin kim tərəfindən şumlanmağı bizə məlumdur. Obyekt vəzifəsində çıxış edib yer. Məlum deyil ki, deməli, hansını götürəcək? Məhsul növ hesab olunacaq. Qayıdış növə baxırıq. Duman çəkildi. Çəkmək, çəkilmək, çəkildi. Baxın, çəkilən nədir? Duman. Dumanı biz özümüz çəkirik, yoxsa duman özü-özünə gəlir və çəkilir? İş görən işi öz üzərində icra edir. İş görən işi öz üzərində icra edibsə, demək nədir? Qayıdış növ hesab olunacaq. O irəli atıldı. Atılmaq, atmaq, atılmaq, atıldı sözündəndir. Il şəkilçisini görürük, deyil mi? Həm məhsul növ ola bilər, həm qayıdış növ ola bilər. Qayıdış növdə nə oldu? İş görən işi öz üzərində icra edir. Məhsul növdə necə olur? İş görən qrammatikdən o mətlə məlum olmur. Baxın, burada irəli atıldı kim? O. İş görən məlum oldu. İndi o özü irəli atılıb, yoxsa kimsə onu irəli atıb? Özü irəli atılıb, o irəli atıldı da. İş görən işi öz üzərində icra edir. Demək nədir? Qayıdış növdür. Bir də nümunə verirəm. Görək ki, nümunəni necə izah eləmişik? İzahımızdan görək ki, bəlli olacaq ki, biz düzgün izah eləmişik, yoxsa düzgün izah eləyə bilməmişik. Məsələn, xəbər kəndə yayıldı, bir də güllə səsi kəndə yayıldı. Biri məhsul növdədir, biri qayıdış növdədir. Zəhmət olmasa rəylərdə qeyd eləyərsiniz ki, hansı məhsul növdür, hansı qayıdış növdür. Sağ olun.